Xırdalan şəhərinin əla bir ərazisində, Heydər Əliyev adına prospektin kənarında yerləşən gözəl bir binadan sizləri salamlayıram. Sizlərə düşmə qiymətə 2 otaqlı mənzil təqdim edirəm. Dəyərli dostlar, mənzilimiz 2-ci mərtəbədə yerləşir. Qanuni 2 otaq 65 min manata satışa çıxıb. Real alıcıya danışıq yeri var. Mənzil bütün kommunalları var. Qazı, su, işığı, hər bir şey qaydasındadır. Təqdimata başlayıram sizlər üçün ən birinci gözəl ölçüsü olan, kvadrat ölçüyə malik olan qonaq otağından. Baxın, bura belə bir bizim qonaq otağımızdır. Döşəməmiz laminatdır. Bina yaşayışlı binadır. Bir daha təqdim edirəm. Bütün kommunalları hər biri var. İkinci mərtəbədə yerləşir. Daş binadır. Baxın, gördünüz qonaq otağımız idi. Evimizin əsas giriş qapı hissəsi. Girişdən daxil olarkən bizi qarşılayır koridorumuz. Sağda qonaq otağımız, ümumi sanuzel, yataq otağı, mətbəx, mətbəxdən də eyvana çıxış. Bir daha təqdim edirəm. 65 min manata qanuni 2 otaq satılır təcili olaraq. İkinci mərtəbədə yerləşir. Ümumi sanitar qovşağımız, ümumi sanuzel, koridor və mətbəx hissi döşəmədir. Burada yerləşir geniş ölçüyə malik olan səliqəli yataq otağımız. Görürsüz, belə bir gözəl yataq otağımız var. Geniş ölçüyə malikdir, tam təmirli. Yəni günü bu gün alıb rahatlıqla köçüb yaşaya bilərsiniz. Qiymətini təqdim eləmişəm sizlərə. 65 min manatdır. Real alıcı ilə danışıq yeri var. Ətraflı məlumat üçün ekran aşağı hissəsində mobil nömrəmi görürsüz. Əlaqə saxlaya bilərsiniz. Burada mətbəx ölçümüz normal qaydada mətbəximizdir. Yeri qranitdir. Baxın, görürsüz. Normal genişlikdə mətbəximiz var. Burada eyvandır. Eyvan plastik pəncərə vasitəsilə bağlanıb. Burada kombinin xəttidir, istipolun xəttidir. Qaz sayğacları var, su, işıq var. Yəni tam yaşayışlı bir binadan sizlərə düşmə bir qiymətə mənzil təqdim elədik dəyərli dostlar bu günləri. Xırdalan şəhərində Heydər Əliyev prospektinin kənarında yerləşən gözəl bir binada, daş binada, ikinci mərtəbəsində sizlərə tam ideal təmirli mənzili göstərdik. Qiyməti 65 min manatdır. Real alıcı ilə danışıq yeri var. Görürsünüz, belə bir gözəl qonaq otağımızdır. Dəyərli dostlar, satışda sizin də əmlaklarınız varsa bizə müraciət eləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür eləyirəm. Digər videolarda görüşənədək.